dəhliz məsələsində Ermənistanın hücumçu mövqeyinin müəyyənləşməsində, müəyyənləşməsi barədə sizin sualınızda elə dediyiniz hər iki motivin rolu var. Birincisi, Ermənistanın forpost dövlət olması, ikincisi, Ermənistanın özünün dövlət olaraq mövcudiyyətini saxlamaq üçün iqtisadi, sosial və s. maraqları. Ermənistan məhz forpost dövlət olduğuna görə blokada vəziyyətinə düşmüşdür. Ermənistan məhz başqa dövlətlərin marağının icraçısı olduğuna görə 88-91-ci illərdə Azərbaycana açıq təcavüz həyata keçirdərək Dağlıq Qarabağ naminə ətrafında Azərbaycan torpaqlarını da işğal elədi və faktiki olaraq özü blokada vəziyyətinə düşdü. Yəni əldə elədikləri ilə itirdiklərini müqayisə edəndə indi Ermənistan siyasətçiləri dəhşətə gəlir və başa düşürlər ki, nəyə əldə eləmək naminə nə itirmişdilər. Forpost dövlət olaraq onlar gəldilər, dalana dirəndilər. Amma bu gün həm forpost dövlət olaraq bu siyasəti həyata keçirdirlər. Çünki Zəngəzur dəhlizi ilə bağlı siyasət aparmaqda da Ermənistan müstəqil deyil, açıq deyək bunu. Həm forpost dövlət olaraq müəyyən layihələri həyata keçirdir, həm də artıq bir dövlət olaraq öz mövcudluğunu saxlamaq üçün Zəngəzur dəhlizində özünün maraqlarını dərk eləməyə başlayıb ki, bu dəhlizin işləməyində onun marağı var. Onun özünün həyatı mənəfələri var. Marağı var idi, amma əleyhinə idi. Yəni burada ziddiyyət burdadır. Amma indi daha rasional düşünməyə başlayıb. Daha rasional düşünməyə başlayıb, həm də bu dəhlizin işləməsində Ermənistandan da başqa maraqlı olan qüvvələrin artıq Ermənistana təsiri var. Məsələn, bu günlərdə Valdai klubunda Rusiya prezidentinin o dedikləri ki, Zəngəzur dəhlizin işləməsində, fəaliyyət göstərməsində Azərbaycan marağı bundan ibarətdir ki, düzdür, o maraqların hamısını sadalamadı, buna ehtiyac da yoxdur. Azərbaycanın böyük hissəsinin Naxçıvanla əlaqələrinin qurulmasında maraqlıdır. Ermənistanın isə maraqları bölgədə qarşılıqlı iqtisadi fəaliyyət mühitinin yaradılması və kommunikasiyaların işləməsi nəticəsində Ermənistanın özünün yeni bir inkişaf mərhələsinə çıxması. Əslində, Putin bu şərhi ilə Ermənistanın taleyinin iqtisadi olaraq, siyasi olaraq Zəngəzur dəhlizindən asılı olduğunu bir daha onlara xatırlatdı. Və beləliklə də bu qənaata gəlmək mümkündür ki, Zəngəzur dəhlizi ilə bağlı Ermənistanın bir oyuncu olaraq, bir aktor olaraq mövqeyinin dəyişməsi həm onun forpost dövlət olması ilə bağlıdır, həm də bugün Ermənistanda açıq deyək ki, Ermənistan dövlətinin bu dəhlizdə iqtisadi maraqlarını görməkdə artıq biraz real siyasət aparan qüvvələrin mövqeyinin güclənməsi ilə bağlıdır. Həm də onu deyim ki, Ətayə xanım, bu Putinin Valdai klubundakı o mesajı təkcə Ermənistana mesaj deyil idi. Bölgədə Zəngəzur dəhlizinin işləməsində Azərbaycan və Türkiyə qədər sona kimin ardıcıl olan iki dövlətlə bərabər onu istəməyən qüvvələr də var. Və Putinin o mesajı, bunu istəməyən digər qüvvələrə də yönəlmiş bir mesaj idi ki, Zəngəzur dəhlizinin fəaliyyətə başlaması yolunda artıq hər hansı bir maniyanı olmasını istəmirik.